vaxtınız xeyir, xoş gördük sizi. Bugün bir neçə cavan gəlinimiz məndən xahiş eləyib bayram süfrəsi üçün çığırtma hazırlamaq istəyirlər. Və bu çığırtmanı necə hazırlamaq olar? Onu soruşurlar məndən. Mən bacardığım kimi əlbəttə sizə bunu öyrədəcəyəm. Siz isə baxın. Adlarınızı çəkməyəcəm, deyirəm birdən utanarsınız. Gəlin başlayaq. Çox danışmaqdansa işləmək yaxşıdır, elə deyilmi? Bunun üçün bizə nə lazım olacaq? Mən daima ən yaxşısını etməyə çalışan bir sənətçiyəm. Həm də çox dadlı yeməklər bişirə bilən bir Azərbaycan xanımıyam. Təbii ki, aş bişirməyi də çox sevirəm. Aş işi sənət işidir. Orada yüksək keyfiyyətli məhsullardan istifadə olunmalıdır ki, nəticə ürək açan olsun. Tamaşa miyad düyüləri. Aşımız bir tamaşa, işimiz bir tamaşa. Bugün sizinlə çığırtmalı aş hazırlayırıq. Bunun üçün mən miyad düyüsündən istifadə edirəm. Miyad tamaşa. Neçə illərdir bu düyüdən istifadə edirəm? Toyuq, soğan, zəfəran, duz, yağ və un. Deyərsiniz, un nəyə lazımdır? Bəs qazmağı nədən hazırlayacaq? Əlbəttə ki, undan. Və birinci növbədə düyünü islatmaq lazımdır. Mən bunu biraz əvvəlcədən eləmişəm. Çünki düyü heç olmasa 1 saat yarım, 2 saat islaqda qalmalıdır. Onun həm ləzzətli, həm də rahat bişməsi üçün. Baxın, bu mənim islatdığım düyüdür. Suyu artıq canına çəkib. Siz isə düyünü götürəcəksiniz və onu yaxşı-yaxşı yuvacaqsınız. Suyu tam ağarana qədər ağardı. Ondan sonra üstünə 2-3 barmaq çıxacaq qədər su əlavə edin. Qoyun bir qırağda qalsın. Gözləsin sizi. Burada bir məqam da var. O məqam da odur ki, xörəyinizi həmişə elə pişirin ki, artıq qalmasın, tullanmasın. Bu bərəkətdir. Əvvəllər adam başı bir armudu stəkan düyü götürərdilər. Lakin bu düyülər çox artan düyülərdir. Ona görə bir armudu stəkan bir adama çox eləyir. Bir armudu stəkanı iki adam üçün hesablayın və o hesabdan qonaqlarınız neçə nəfərdirsə hesabınızı götürün və istadın. İndi keçək toyuğu doğramağa. Toyuğu mən doğramışam və indi düzəcəyim taxtanın üstünə, görəcəksiniz ki, neçə hissədən ibarətdir və necə doğramaq lazımdır. Əgər dəqiq bilmirsinizsə, elə bir video var, kanalda girib baxa bilərsiniz. Burada 10 parça alınıb və 4-ü döşətidir, 2-2 bud və budun üstü, 2 də qanədi var. Bunlardan çığırtmanı hazırlayacaq. İndi bunları qazana yığıram və əgər toyuğunuz tez bişəndirsə, onda üzərinə demək olar ki, heç su əlavə eləmirsiniz. Ya bir alaq bir damcı, yarım stəkan su əlavə eləyə bilərsiniz. Yox, əgər kənd toyuğudursa, gec bişəndirsə, onda üstünə bir stəkan, bir stəkan yarım su əlavə eləyin və qoyun bişsin. Bəs necə öyrənəcəksiniz ki, bu kənd toyuğudur ya yox? Bəzən bizə deyirlər kənd toyuğudur, amma əlimdə gördüyünüz kimi bud, görürsünüz bud necədir? Bud, kənd toyuğunda bud uzun olur, sümüyü uzun olur və nazik olur. Lakin tez pişən toyuqlarda o bir azacıq belə qısa və sümüyü enli olur. Bəzən kök adamlar deyir ki, mənim sümüyüm iridir, ona görə kök görünürəm. Bizim toyuqlarımız da o cürədir. Masamızı sildik, təmizlədik, taxtamızı dəyişdik. İndi də soğanlarımızı doğramağa başlayırıq. Bəs soğanları necə doğramaq lazımdır? Soğanları doğrayarkən quyruqlarını görürsünüz, kəsmirəm. Həmişə də təkrar edirəm. Bu quyruqlar mənim köməkçimdir. Soğanı tən yarı bölürük. Baş hissəsini oradan kök çıxan hissəni kəsib atırıq və soğanları başlayırıq doğramağa. Üzə aşağı qoyun, bu cürə yarım ay şəklində nazik-nazik doğrayırıq. Üzərinə
dənə yağ əlavə eləyib, bu əcək qızarsın. Qızarandan sonra mən sizə göstərəcəyim ki, bu necə qızarmalıdır. Uzun çəkməsin deyənə sizi də ocağın başına aparmıram. Soğanlar orada qızarır və biz bir dənə şeyi sizə göstərmək istəyirəm. Bütün soğanın qabıqlarını və quyruqları da nə varsa bir paketə qoyun. Qəşəcə bunun ağzını bağlayın. Ondan sonra atın zibil yeşiyinizin içinə. Onda zibil yeşiyinizdən iyi gəlməz. İstəyirəm sizinlə qazmaq hazırlayım. Qazmaq nədir? Aşın dibinə qoyulan xəmirdir. O da ki, yağdan, sudan və duzdan hazırlanır. Bir az da sarıkök ya zəfəran suyu əlavə eləyə bilərsiniz. Zəfəran suyu dedim və yadıma düşdü. Bu bizim zəfəranımızdır. Onu dəmləyək ki, düğünü süzəndə üzərinə verməyə zəfəran dəmləməmiz olsun. Zəfəranı kiçik bir qabda dəmləyirlər. Balaca çayınız varsa bu iş üçün ondan istifadə edin. Mən belə soğuz qabından istifadə edirəm və heç vaxt yaş parmaqlarınızla zəfəranı götürməyin. Çünki o qalanda daha sonra xarab olur. Və fikir verin, zəfəranı qoyan kimi rəngin buraxır. Bu zəfəran mən öz bağımda yetişdirirəm. Bakı bağlarında zəfəran yetişir, bilirsiniz. Və qoyuram, ağzını örtüb qoyuram, qalsın, dəm alsın. Bunun üçün un götürürəm, hardasa bir stəkan. Üzərinə su əlavə edəcəm. Suyunuz nə qədər soyuq olsa, o qədər yaxşıdır. Və bura 2 xörək qaşığı ərinmiş yağ qoydum. Bir azacıq sarı kök əlavə edirəm. Və ya artıq dəmlənmiş zəfəranınız varsa onu əlavə etmək olar. Və duz əlavə edirəm. Yarım çay qaşığının 4-də 1-ini. İndi bura su əlavə eləməmişdən qabaq bir balaca bunu qarışdırıram. Və dediyim kimi, soyuq sudan əlavə edirəm üstünə. O vaxta qədər ki, toparlansın bu. Yəni, yoxdur, yerinizi tutmasın. Görək, düyümüz nə vəziyyətdədir? Düyümüz demək olar ki, suyu çəkib canına. Artıq 1 saat yarım keçib və 1 yarım saat də var bunun hələ. Mən gedim soğanın halına baxım və sizə göstərəcəyim hazır alını. Başı hansı qazanda bişirmək lazımdır? Mənim məsləhətim bu cürə paslanmaz qazanlarda bişirmirik. Çünki qazmağı yapışır, bir azacıq pis çıxır. Sizi narahat eləyə bilər, amma bişirmək olar. Qaynadırsınız, süzürsünüz, sonra tifal və ya təzə mərmər qazanlar deyirlər onlara, mramırlı pakritiya onlardan varınızdırsa, əlbəttə təzə gəlinsiz, sizin pişmir və sizə də rahatlıq verir. Yaxşı da bişir sözün düzü. Lakin qazanlarınızın cızığı varsa, artıq o qazanları tullamaq lazımdır. O da yadınızdan çıxarmayın. Bahada olsalar, cızıqlı qazanların içində xörək pişirmək düzgün deyil. İndi bura suyu dolduracağım və qoyacağım qaynamağı. Qeynəyəndən sonra duzunu atacaq. Nə qədər deyəcəyim. Deməli, əgər 1 kilo düyü pişirirsinizsə, ona heç olmasa 3 litr su tutan qazan lazımdır sizə. Ya 4 litr tutan qazan lazımdır. Nəyə görə? Çünki onun həlimi çıxacaq, onu boşaldacaqsınız. Yox, əgər siz 1 kilonu 1 kiloda pişirsəz, o açdan aş olmaz. Onu da sizə deyim. Və mən gördüyünüz kimi qazanımı yarıdan biraz yuxarı su ilə doldurdum və ocağın üstünə qoyacağım. Qaynayandan sonra bura hər stəkana 1 çay qaşığı olmaq şərti ilə düğümüz neçə stəkan idi? 2 stəkandı, deməli 2, 3, 4 çay qaşığına qədər duz tökə bilərsiniz. Yəni, hər stəkana 2 çay qaşığı duz tökürük. Suyu əgər çox tökmüsünüzsə, yox əgər suyunu az tökmüsünüzsə, onda, üzr istəyirəm, onda duzda alınacaq.
Artıq soğanımız hazır oldu. Biz onu qızartmadıq. Qızartma dərəcəsinə gətirib çatdırdıq, lakin qızartmırıq. Çünki qızarsa sonra o bərk olur və daha həll olunmaz o bişəndə. Çünki biz bunu hələ biraz bişirəcəyik. Soğanı ocağa qoymamışdan əvvəl ona 1-2 çimdik duz atmışdıq ki, şirinləşməsin, suyunu bıraxsın, acısı geçsin, lakin şirinliyi olmaz. Soğan hazır, ət də hazır. Ətləri yığırıq soğanın üstünə. Daha sonra burada olan ətin suyunu, yəni bulyonunu süzürük və o suya limon duzu əlavə eləyəcəyəm mən. Siz istəyirsə limon suyu əlavə eləyə bilərsiniz. Limon duzu belə olur, bilirsiniz. Limon duzu, limon turşusu adlanır. Çay qaşığının ucunda İsti bulyonun içində tez rahatlıqla əriyir. Bulyon azdırsa, hətta su da əlavə eləyə bilərsiniz bir azacıq. Bulyonu süzdüm, tərtəmiz bulyona indi əlavə eləyirəm və görəcəksiniz ki, bulyon bir azacıq elə bil ağaracaq. Görürsünüz, bu qədər, haradasa 2-3 çimdi ilə götürsəniz, amma çimdi ilə götürmək olmaz, dırnağınızın arasına girər və barmağınızı yara eləyə bilər, çünki bu turşudur. Limon suyu əlavə eləyirsə, limonu sıxın, yarım limonun suyunu sıxıb əlavə edə bilərsiniz və qoyuruq təzdən ocağın üstünə. Haradasa bir 10 dəqiqə bağlı qapaqla bu orada bişir. Yəni, toyuğun tamı çıxır soğana, soğanın tamı çıxır toyuğa və soğan tamamilə yumuşalır. Bunu nə üçün eləyirik? Daha sonra soğanı buradan çıxardacaq. Qapağını örtüb ocağın üstünə qoyuruq və bu arada qazmağı yaymaq yadımızdan çıxmasın, çünki artıq düyünü pişirməyə başlayırıq. Bilirəm ki, suallarınızdan biri o olacaq ki, düyünün bişib-bişmədiyini hardan bilək, hardan başa düşək. Düyünün bir dənəsini götürürsünüz, bircə dənəsini, iki barmağınızın arasında sıxırsınız. Görürsünüz, çiğdir. Çiğdirsə o elə bil ki, sürüşür, çıxır barmağınızın arasından və o hələ bişməyib. Bişəndə onun yumuşaqlığını hiss eləyəcəksiniz, hələ ki, bu düyü bişməkdədir. İndi gəlin, baxaq görək, düyümüz bişib. Yenə bir dənəsini götürürük və əzirik, görür ki, artıq əzilir. Əzilir, lakin içində ağ dənələri var. Baxın, əzilir, sürüşüb çıxmır adamın əlindən. Lakin içində ağ belə dənələr var. Ona görə artıq süzə bilərik və aparırıq düyümüzü aş süzəndən süzürük. Qazmağı qazanın dibinə saldıq. Salmamışdan qabaq bir az yağ qoyduq. Yağ əridi onun dibində. Qazmağı yerləşdirdik və ürəyiniz istəyən formada kəsə bilərsiniz. Mən buta formasında kəsdim. Stəkanla da kəsmək olar. 3 gün, 4 gün, necə xoşdayırsınızsa o cürə də kəsin ki, çıxardanda sizə rahat olsun. Düyümüz isə gördüyünüz kimi burada bişib. İndi bunun üzərinə bir az yağ əlavə eləyəcəm. Mən çox az. Görürsünüz, nə gözəl bişib düyü. Bu, yağsız halıdır. Aş süzəndən bura boşaltmışam. Və indi bunu bir azacıq yağlayacağım. Mən çox az yağ qoyuram. İndi görəcəksiniz, demək olar ki, 2 xörək qaşığı ərinmiş yağdır. Qoyub qarışdırıram bura. Və ondan sonra qazana əlavə eləyəcəm. Yağınızı əridəndə çalışın, dibi yanmasın, yoxsa qara-qara nöqtələr olar. Dediyim kimi, 2 xörək qaşığı haradasa mən bura yağ əlavə elədim. Və gözəl pambıq kimi düyümüz indi qazana gedəcək. Dəm almağa. Dəm almaq nə deməkdir? Dəm almaq o deməkdir ki, qazana qoyandan sonra haradasa
Ən azı yarım saat, ən çoxu bir saat. Əlbəttə düyünün çoxluğuna baxır. Dəmdə qalacaq düyümüz. 6 vam atəşdə. Əgər qazdadırsa, qazın üstünə dəmir qoyursunuz, qazanınızı dəmirin üstünə qoyursunuz. Mən isə indi ocağımı sizə göstərəcəm, görəcəksiniz. Və qazmağı qoyandan sonra qazanın altının atəşini artırdıq. Bir azacıq elə bil ki, o qazmaq orada qurusun. Quruyandan sonra üzərinə düyünü əlavə edirik. Ki, qazmağı ora qoyan kimi düyünü əlavə eləməyin. Onda düyü daha çox qazmağa yapışır. Həm qazmağınız qalın olacaq, həm də çardan da sizə narahatçılıq törədəcək. Bir azacaq qurudu. Görürsünüz, bu cürə aralanır bir-birindən. Və indi bura düyünü əlavə eləyəcəm. Bir hissəsini əlavə eləyəndən sonra üstünə zəfəran tökəcəyəm. Süzgəcdən süzdüm və qalan düyünü də üstünə əlavə eləyib, artıq qazanımızın qapağını da örtə bilərik. Dediyim kimi, əvvəlcədən istəsəz. Əvvəllər belə dəsmallar çıxırdı düyü torbalarından, indi belə bir şey yoxdur. O dəsmallardan qalıb məndə. Belə pükürəm və qoyuram, qapağı pükürəm dəsmala, qoyuram qazanın ağzına. Oradan çıxan nəm hopur dəsmala və dəm alır bizim. Bir yarım saat, 40 dəqiqə düyü dəm alacaq. İndi keçə yenə də sındırdım, çaldım. İçərisinə bir azacıq duz əlavə elədim. Toyuğa, soğana, onu bişirməmişdən əvvəl üzərinə bir az duz əlavə eləmişdim və limon duzu əlavə eləmişdim və qoymuşduq bişməyə. Soğan demək olar ki, yumuşalıb tamamilə, qaşıqla ona dəyəndə elə bil ki, əzilir. O soğanları oradan seçib atırıq yumurtanın içinə və bir yerdə çalırıq və əlavə eləyirik həmin bu toyuqların, toyuq ətinin üstünə. Demək olar ki, qovurmamız hazırdır. Ocağın üstündə 10 dəqiqə qalandan sonra yumurtalar da tamamilə bişir və düyü hazır, qovurma hazır. Boşqab buludumuzu düyü ilə doldura bilərik. Qapağını örtürük və qoyuruq bişməyə. Artıq aşımız dəmləndi, dəm aldı və istəyirəm görəsiz necə dəndəndi. Və istəsəz düyünün üstünə, istəsəz başqa bir buluda qovurmanı da qoyub masaya verə bilərsiniz. Mən bugün belə eləmək qərarına gəldim. Bilmirəm. Çıxırtma qovumuz hazırdır. Yəqin ki, videoya diqqətlə baxdınız və hər şey yadınızda qaldı. Xeyirli işlərdə hazırlayasınız. Süfrəniz ruzu bərəkətli olsun. Nəsə yadınızda qalmayıbsa, bir də salın, baxın, video uzun və hər şey yerli yerində başa salmışam. İndi mənə o qədər yazacaqlar ki, bir az qısa çəkə bilməzdiniz. Mən bunu cavan qızlarımız, gəlinlərimiz üçün çəkmişəm. Bilənlər baxmasın. Videonu paylaşın, rəylərinizi yazın. Like edin, abunə olmayanlar abunə olsun, abunə olunub videoları almayanlar isə zəng işarəsinə bassın, mən bunu dəfələrlə təkrar edirəm. Hələlik sağ olun, sağlıqla qalın, xoşbəxt olun,
ananızın, qaynananızın, həyat yoldaşınızın qarşısına belə gözəl xörəkləri hazırlayıb çıxarsanız, mən də sizin yerinizə sevinərəm. Xudafiz, görüşənə qədər.